Mən keçən həftə buradan aldığım oğlumun ekspertiziyasının rəyinə müraciət eləmişdim ki, mən oğlumun ekspertiziya, ikinci səfər istintaq açılanda ekspertiziya göndərdilər. Onu öz əlimlə apardım ekspertiziya. Ekspertiziya eləyənlər də bütün onun bədəninə baxdılar ki, onun bədənində dəmir parçalarından deşilmiş, kəsilmiş, qopmuş, siqaretlə yandırılıb, söndürülmüş bütün bədənində izlər onun var. İkincisi də ki, onun sənədini də verdim mən. Psixiatriya xəstəxanalarında yatmış sənədləri də verdim mən ekspertiziyaya göndəriləndə. Mən indi təsəvvür elədim ki, birinci səfər ekspertiziyada hərbi prokurorluq bunu orta ağır yazmışdı. İndi birinci səfər hərbi prokurorluq düzgün yazmayıb, amma indi ikinci səfər prezidentin göstərişinlə bu istintaq açılıb. Prezidentin göstərişinlə bu ekspertiziya də olunur. Burada indi haqq ədalət olacaq, düzgünlük olacaq, olduğu kimi qeyd olunacaq bu. Keçən həftə alıram mən onu əlimə, hakim verir, oxuyuram, baxıram ki, yüngül yazılıb. Burada hansı haqq ədalətdən, hansı prokurorluq sisteminin düzgünlüyündən gedim, ekspertiziyanın düzgünlüyündən danışım, məhkəmə sisteminin düzgünlüyündən danışım. Burada mən heç bir haqq ədalətdən, düzgünlükdən danışa bilmərəm. Keçən həftə aldığım ekspertiziyanın rəyi əlimdədir, göz qabağındadır. Ki bu cürə ağır işgəncələrdən keçmiş, deşilib, kəsilib, ağır vəziyyətdə qanı axa-axa, iynə vurulub, tərtər məhkəməsində hakim qarşısına çıxarılıb, 10 ay həbsdə yatıb, o vəziyyətdə həbsdə yatıb, indi də psixoloji vəziyyəti bu vəziyyətdə olana yüngül bir ekspertiziya rəyi çıxardı. Özünüz təsəvvür eləyin də, buna nə demək olar, nə ad vermək olar, nə haqq ədalətdən danışmaq olar? Kimin hüququ? Ən birinci, bax bu. Mən ümid eləyirdim ki, bu istintaq açılıb, bu məhkəmə sistemi açılıb, oğlumun bütün sənədlərini, hamısını, xəstəlik sənədlərini, başına gələnlər sənədləri hamısı götürülüb, oğlumun bir xəstəliyinlə, müalicəsinlə buralar maraqlanacaq. Mən keçən səfər, mənim oğlum ağır vəziyyətdə DTX-nın qospitalına yerləşdirib, bilmirəm, özü də bilmir ki, nə qədər orada saxlanılıb, nə qədər müalicə alınıb. Özünüzün yəqin ki, məlumatınız var, bu yüngül olsaydı, bu Sarıcalıya bəzi-bəzi qospitallara yerləşdirilərdi. Bu ağır vəziyyətdə olub ki, ölümcül vəziyyətdə olub ki, bunu DTX-nın qospitalına yerləşdiriblər. Onun sənədini də almışam, onun sənədinə də baxıram ki, burada yazılıb ki, özü o vəziyyətdə mi olub ora parlanda? Özünün deməyinə görə hündürlükdən yıxılıb. Bu hündürlükdən yıxılan qılçası kəsilir, çapılır, parça-parça olur, deşilir, siqaret yanıqları olur bu hündürlükdən yıxılanın. Heç bir qurumda haqq ədalət mən görmürəm, hələ indiyənə kimi, indən sonra deyə bilmərəm. Oğlumun səhhətimlə də hələ bu günə kimi bir nəfər maraqlanmayıb ki, bunu bu vəziyyətə salınıb, burada bütün generalların, heç olmasa mən sağlamlığını istəyirəm. Neçə dəfədir bu məhkəmələrə gəlirəm, tələb eləyirəm. Tələb eləyirəm ki, onsuz da o generalları mən inanmıram siz tutasınız. Onlara yaxın gedə biləsiniz. Onları heç ki məhkəməyə gətirə bilmirsiniz siz. Onun nəyinlə mənim oğlumu bugünə salanlar generallardır. Qiyas Abbasovdur, Teymur Məmmədovdur, Hikmət Həsənovdur, Mübariz Rızayevdir. Generallar, o generalları hələ heç siz məhkəməyə gətirə bilmirsiniz ki, siz hələ bir deyəsiniz ki, olaraq ki, bir bunu müalicə elətdirin. Harada var, hansı qanunda qaydada var ki, ölümcül qanı xərəkdən tökülə-tökülə, iynə vurub zarıya-zarıya onu hakim qarşısına çıxardıb, buna sanksiya oxuyurlar ki, vətən xani kimi baraşdırmaya göndərin. Hələ tutulmuyub o hakim, hamısı azadlıqdadır. Heç bir qanundan, qaydadan, haqq ədalətdən mən danışa bilmərəm hələ ki.